İndi keçəcəyimiz mövzunun adı belə adlanır. Mümkünlük mahiyyətin lazıməsidir. Bu nə deməkdir? Yəni, mümkünlük, yəni zatı mümkünlük mahiyyətdən heç bir zaman ayrılmaz. Mahiyyət nədir? Əvvəlki bəhslərdə bizlər keçmişik. Hər hansı bir şey zehnimizə gələndə nə başa düşürük? Bu qələm nə məna kəsb edir? Bunun həqiqəti nədən ibarətdir? O şeydir ki, bunun mürəkkəbi var, ondan yazırlar. Məsələn, bunu ki, biz zehnimizdə düşünürük, bu mahiyyəti ki, biz təsəvvür edirik, baxıb görürük ki, bu mahiyyət yoxluq və mövcudiyyətə nisbətdə nədir? Bərabərdir. Yəni, bu mahiyyətin özünü təhlil edəndə onun içindən bunun mütləq olaraq vacib olması, mütləq olaraq mövcud olması çıxmır. Düzdür, vücud bunun nə cinsidir, nə fəslidir. Bunun tərkib hissəsini təşkilləmir. Bunun tərkib hissəsi, bunun anlayışı biz təhlil eləsək, bu ancaq bu qələmin nə olduğunu ifadə edir. Düzdür? Və bütün mahiyyətləri, bizlər bütün mahiyyətləri təhlil etdikdə, istər maddi olsun, istər qeyri-maddi, istər materiya olsun, istər substansiyalar olsun, bunların hamısının içində biz bu mümkünlüyü görürük. Əgər bütün mahiyyət mümkündürsə, bu o deməkdir ki, onların hamısının səbəbə ehtiyacı var. Düzdür. Ancaq vücudu vacib olan varlığı biz təhlil edəndə, mütləq vücudu təhlil edəndə, o mahiyyətə malik olmadığına görə mümkünlük də onda olmur. Bu vücud nədir? Mövcudiyyət nədir? Mütləq mövcud olmaq, vücudu vacib olmaq. Onu təhlil edəndə anlayırıq ki, onun içində imkan yoxdur. O elə bir varlıqdır ki, vücud onun özündən qaynaqlanır və vücud mövcud olmağı mütləq və zəruridir. Düzdür? Mümkünlük onun içindən çıxmadı. Ancaq mahiyyətdə mümkünlük var. O nöqtəyi nəzərdən maddi aləmdə olan materiyanı belə bəzlədilir. Materiya elə əzəli əbədi bir varlıqdır, mövcudiyyəti vacib olan varlıqdır. Biz deyirik ki, materiyanı biz mahiyyətini anlaya bilirik, yəni onun mahiyyət olaraq materiya nədən ibarətdir? Hər nədən ibarətdirsə, o materiyanın daxilində vücud anlayışı yoxdur, düzdür? Vücud anlayışı onun daxilində, onun mahiyyətində olmadığına görə o vücudu vacib olan mütləq mövcud heç bir zaman ola bilməz. Bura kimi aydındır, əvvəlki bəhslərlə bu tam yerinə düşür. Bu birinci, bu bəhsdə demək istədiyimiz birinci mətləb. Burada bir ikinci mətləb var. O nədən ibarətdir? Bəzi qəziyyələr var ki, bəzi müddəalar var ki, o müddəaların ispatına dəlilə ehtiyac yoxdur. Və o müddəanın düzlüyü bu cür təhlil olunur. Ona görə dəlilə ehtiyac olmur ki, o müddəanı düşünməklə insan nəticəyə gəlir və bunu təsdiqləyir. Müddəa nədən ibarətdir? Bu, onun birinci hissəsidir, mövzusudur. Bu da onun ikinci hissəsidir, məhmuldur ya da predikat deyirlər, düzdür. Bunu buna biz nisbət veririk. Demək istəyirik ki, maşın qırmızıdır. Desən ki, bu düzdür. Düzdür nə deməkdir? O deməkdir ki, bu ikinci hissə bunda var. Bu nisbət bunların arasında bərqərardır. Maşınım qırmızıdır. Deyirlər, yox, maşın axı sənin göydür. Bu, o deməkdir ki, sən inkar edirsən. Yəni, bu, buna nisbət verilməyi düzgün deyil. Düzgün deyilsə, deməli, qəziyyə səhvdir. Bunun buna nisbət verilməyinin və bunda olmağının ispat yolları var, metodologiyası var. Onlardan biri də bundan ibarət. Hansı ki, dəlilə ehtiyac olmadan ispat edirlər. Baxıb görürlər ki, bu birinci hissədə, bu ikinci hissə bunun daxilində, bunun mahiyyətində var, yoxsa yoxdur. Bunu Kantın fəlsəfəsində də görürük. Kant bəlkə də qərb fəlsəfəsində ilk dəfə olaraq geniş surətdə bu mövzuya toxunmuş bir şəxslərdəndir. İslam fəlsəfəsində də bu mövzuya və məntiq elmində də buna toxunublar. Bəzən bunlara təhlili qəziyyə deyirlər. Yəni, predikat, yəni bu ikinci hissə məhmul, həml olunan, nisbət verilən birinci hissənin daxilindən ələ gəlir. Məsələn, bu misalı, bir misal məsələn vuraq. Onlardan biri mahiyyət. Mahiyyət və bir də mümkün. Bütün imkan mümkünlük mahiyyətin lazıməsidir. Acənəbə bu qəziyyə. Və yaxud da səbəbin, hər səbəb
Hər nəticə səbəbə möhtacdır. Acənə bu qəziyyəyə baxaq. Müxtəlif qəziyyə şeylər var. Məsələn, götürək elə bunu təhlil eləyək. Hər nəticənin səbəbə ehtiyacı var. Bu qəziyyənin dəlilə ehtiyacı yoxdur. Dəlili nədir? Hansı araşdırma ilə isbat edir? Ehtiyac yoxdur. Ona görə ki, biz deyəndə nəticə, bax, nəticənin səbəbə ehtiyacı var. Nəticə nədir? Bunu təhlil eləyək. Nəticə, bax, nəticəni bir də təhlil eləyək. Nəticə o bir şeydir ki, adından bilinir. Hansısa bir şeyin təsiri nəticəsində yaranıb. Təsirini qəbul edərək formalaşıb. Düzdür? Səbəb artıq anlayışı bunun içindən çıxdı. Düzdür? Deməli, bir şey əgər nəticədirsə, mütləq olaraq onun səbəbə möhtaclığı sırf bunun təhlili ilə anlaşılır. Ona görə deyilə, bu qəziyyələr bədihi qəziyyələrdir və heç bir dəlilə ehtiyacı yoxdur. Bu qəziyyələr çox mühüm qəziyyələrdir. Bütün nəzəri biliklərin fundamentini təşkil edir. Bu cür qəziyyələr üçün dəlil artıq istənilmir. Deyirlər ki, insan düşünəndir. Bax, insan düşünəndir. Bu qəziyyə də bu qəziyyədəndir. İnsanı təhlil edək. Təhlil edəndə görürük ki, düşünmə xüsusiyyəti bu insan anlayışının içindədir. Düzdür? İnsan necə bir varlıqdır? Şuurlu. Əgər şuuru olmasa bu insan olmaz. O dəlillərdən söhbət getmir. O şuur onda varsa, onun cismində bir problem var. Bəzən onu səhv salır. İnsan mahiyyətindən gedir. Onun həqiqəti, insan həqiqətin hansı anlayışlardan tərkib tapıb düşünmə onun bir hissəsidir. Bu qəziyyə bədihi qəziyyələrdəndir. Diqqət edin. 4 rəqəmi cütdür. Cütlü 4 varsa 4 nədir? Cütlü onun içindən çıxır. Kimsə deyə bilməz ki, dəlilin nədir? Mənə göstər. Hansı araşdırma və eksperimentlərdə bu nəticəyə gəlmisən? Düzdür? Bu qəziyyələrdən biri də budur. Bütün mahiyyətlər mümkündürlər. Bu qəziyyə bədihi qəziyyə. Nəyə görə? Çünki biz mahiyyəti təhlil edəndə baxıb görürük ki, o mahiyyətin həqiqəti yoxluq və mövcudiyyətə nisbətdə bərabərdir. Ona görə deyirik ki, bunlar bu cür təhlili qəziyyələrdəndir. Bu cür təhlili qəziyyələr, burada bir qeyd olaraq deyirik, bu bəhslərə aid deyil. Bəzi İslam alimləri, onlardan biri də Cavadi Amillidir, onlar bu mövzuları əxlaqi qaydalara da tətbiq ediblər. Bu çox gözəl bir bəhsdir. Bu nədən ibarətdir? Bax, yaxşı, əqli və ideoloji və düşüncə mövzularında bildik. Bəzi mövzuları bu cür bədihi olaraq bizlər tapırıq, fundament qərar veririk. Bunların üzərində nəzəri sistemi qururuq. Əgər nəzəri bədihi sistemə, anlayışa qayıtmasa, o nəzəriyyənin heç vaxt dəlil olmur. Nəzəri havada asılı vəziyyətdə qalmış, nə düz olmağına, nə səhv olmağı barəsində məlumatımız olmadığımız bir müddəadır. Bu nəyə görə belədir? Ona görə ki, qayıdır bu ikinciyə. Bu ikinci nəyə görə belədir? Qayıdır üçüncüyə. Bu, əgər öz-özlüyündə düz olan və ispat olunması öz mahiyyətindən olan bir bədihiyə qayıtmasa, artıq bu nəzəriyyələrin heç bir etibarı olmayacaq. Düzdür? Ona görə biliklərimizin fundamentləri nədir? Bu bədihi qəziyyələrdir. Yaxşı, əxlaqda necə? Bəziləri deyiblər ki, əxlaqda bədihi anlayışı yoxdur. Bədihi anlayışı, bu aksioma olmadığına görə, əxlaq nədir? Nisbidir. Zaman məkana görə dəyişilir, millətə görə dəyişilir, insana görə dəyişilir. Yalan. Bir cəmiyyət ola bilər və yaxud da bir şəxs ola bilər, ona görə yalan. Ya nəyə görə yalan danışmaq pisdir? Nəyə görə hansı əxlaq qaydalarına mən bağlı olmalıyam? Din olmasa, o əxlaq qaydalarının heç bir əhəmiyyəti olmur. Dini biri rədd edirsə, deməli, əxlaq qaydalarına da tabi olmağın heç bir lüzumu qalmır. Düzdür? Burada belə bir yanaşma var, eyni məsələni orada tətbiq edə bilərik. Bu çox mühüm və maraqlı yanaşmadır. Əxlaq fəlsəfəsində də bu bəhslərin üzərində dururlar. Biz əxlaqi qaydalarda da, bax, bu cür aksiom qaydalar tapıb, nəzəri qaydaları onun üzərində qura bilərik. Necə? Məsələn, bir qəziyyə deyək, zülüm pistir. Biz deyirik ki, bu qayda var, bu müddəa var, bu da bədihidir. Ancaq əməli əqlin bədihiyyatındandır. Buradakı qəziyyələr
nəzəri əqlin bədihi mövzularından idi. Bu isə davranışlara aid olan aksiom qaydalardır. Yaxşı, bunun aksiomluğu, biz deyirik ki, bu qaydanın ispatı üçün heç bir dəlilə ehtiyac yoxdur. Nəyə görə deyirik? Eyni məsələni burada tətbiq edirik. Zülmü gəl təhlil edək. Zülmü biz təhlil edəndə bunun pisliyi, şərliyi, mənfi olmağı bunun içindən çıxır. Ona görə bu cür qaydalar da əməli əqlin təsdiqlədiyi davranışlara aid olan əxlaqi, aksiomatik qaydalardır. Yalan pisdir, oğurluq pisdir, eyni onu kimi. Bu nöqtəyi nəzərdəndir ki, bütün dünyada insanlar zülmü pis bilirlər. Elə bir biz insan tapa, elə bir cəmiyyət tapa bilmər ki, onlar zülmü yaxşı bilsin. Hətta cinayətkarlar belə işlərini zülm bilmirlər. Deməli, onlar fitri olaraq bu qəziyyələri bədihi olaraq onlar neynirlər? Dərk eləyirlər. Bu nöqtəyi nəzərdən, burada bir qeydi də burada eləmək istəyirik. Aksiomlar, yəni bədihi müddialar bölünür iki hissəyə. Birinci, bədihiyyət nədir? Bədihiyyət o qəziyyələrdir ki, onların ispatı üçün heç bir dəlilə ehtiyac yoxdur və nəzəri biliklər durur hamısı bu bədihiyyətin üzərində. Bədihiyyət həm əqli mövzularda var, həm də əməli mövzularda. Əməli mövzuda zülüm pisdir kimi, əxlaqi mövzularda var, fikrin bədihiyyəti də var, hüquq sisteminin də bədihiyyəti var. Xülasə, bütün sistemlərdə nəzərini bizlər, elə qəziyyələr var ki, bu nəyə görə düzdür, bu nəzəridir. Dəqiqliklə bilmirik, ispata ehtiyacı var. Bu nəzəri biliklər həmişə mütləq olaraq düz olması üçün qayıtmalıdır nəyə? Fundamentlərə, düzdür. Bu nəzərilər öz-özlüyündə də bölünür iki hissəyə. Birinci dərəcəli aksiomlar, ikinci dərəcəli aksiomlar, əvvəli bədihiyyatlar, ikinci dərəcəli bədihiyyatlar. Birinci dərəcəli bədihiyyatlar o qəziyyələrdir ki, onların ispatı üçün heç bir vasitəyə ehtiyac yoxdur. Əlavə fikir yürütməyə də ehtiyac yoxdur. Əlavə bir fəaliyyətə də ehtiyac yoxdur. Gedim harasa baxım deməyə də ehtiyac yoxdur. Sırf o qəziyyəni eşidən kimi, o sözü eşidən kimi onun mövzu və həml olunan o predikatını təsəvvür eləmək onu təsdiqinə gətirib çıxardır. Bundan əvvəlki dediyimiz bəslər kimi, düzdür? Bu birinci dərəcəli qəziyyələrdir. Bizdə dediyim mümkünün səbəbə ehtiyacı var. Bir mümkün əgər mövcud olubsa, bunun səbəbə ehtiyacı var. Bu əsl illiyyət deyirlər, illiyyət qaydası, səbəb-nəticə qaydası buna deyirlər. Bu hansı bədihiyyətdandır, hansı aksiomlardandır? Birinci dərəcəli aksiomdan. Çünki mövzunu təsəvvür etməli təsdiq edirsən. İndi keçək ikinci dərəcəli aksiomlara. Məsələn, misal vururuq. İndi gecədir. Bu qəziyyə bilmək istəyirsiniz, istəyirik düzdür ya yox. Bu bədihi qəziyyədir. Ancaq bunun bilmək üçün gələ pəncərəni açıb insan hara baxsın, çölə baxsın. Yəni, gözə ehtiyac var. Birinci qəziyyəni insan kör də olsa belə təsdiqləyəcək. Ancaq bu qəziyyələri, gələ insanın gözü olsun, gözündə qüsur olsa bunu təsdiq eləyə bilməyəcək. Ancaq gözü olub bunu təsdiq eləyəndən sonra artıq bu necə qəziyyədir, niyə bədihi deyirik? Çünki çox rahat bir fəaliyyətlə bunu təsdiq elədi və hamı da bunu qəbul eləyəcək, heç kəs də bunu inkar eləməyəcək. Günəş çıxıb, indi gündüzdür, hamı deyir gündüzdür. Düzdür? Artıq bunu görən oldu, təsdiq elədi. Bədihidir, ancaq necə bədihidir? İkinci dərəcəli bədihidir. Bu, digərindən fərqlənir. Aydındır. Birinci dərəcəli bədihiyyətdə hissi olmayan, gözü olmayan, dili olmayan insan bu qəziyyəni əgər təsəvvür eləsə, mövzunu da təsdiqləyəcək. Bax, fəlsəfə durur birinci dərəcəli bədihiyyatın üzərində. Yəqini qəziyyələrdir. O qəziyyələrdir ki, dursun bu bədihiyyatların üzərində. Bütün fəlsəfi nəzəriləri belə fəlsəfə çalışır bunun üzərinə qaytarsın. Fəlsəfədə hansı nəzəriyyə, ümumiyyətlə ideoloji mövzularda, əqli mövzularda hansı nəzəri biliklər bu fundamentlərin üzərinə qayıtmırsa, onlara insan diqqət eləyib, onlara əhəmiyyət vermir, onları da təsdiqləmir.